Salam, dəyərli Azərbaycanlılar, hər birinizi salamlayıram. Süsülləmə siyasəti bloqeri Orxan Ağayevdir. Bilirsiniz ki, artıq Azərbaycan da səfərbərlik elan olunub. Və İlham Əliyev harda kasıb uşaqlar var, harda belə deyim, səhhətində problemli insanlar var, onları səfərbərlliyə zərbələyiblər. Əziz Azərbaycanlılar, İlham Əliyev düşməndir. İlham Əliyev, o küçük oğlunu niyə səfərbərlliyə elan eləməmisən? Hə? Niyə sənin o ə məmurlarının oğlanları niyə görə səfərbərlikdə yoxdular? Niyə görə insanların maşınlarını əlindən alırsan? Hə? Ay kiçik. 30 milyarddan çox sən pul ayırmırsan hərbiya. Harda da 30 milyard? Harda da sənin silahlı qüvvələrin? Harda da sənin o polislərin? Niyə görə bu günləri səfərbərlikdə deyirlər? Niyə görə bu günləri sərhəddi qorumurlar o polislər hansı ki mitinqlərdə analarımızı, bacılarımızı döyənlər, sürüyənlər, qardaşlarımızı döyənlər? şərləyənlər, işkəncə verənlər. Harda da polislər? Niyə görə bülləri Azərbaycanın sərhədlərini qorุมurlar? Hə? Amma şikləs insanları bülləri səfərbərliyə aparsan, ay çaqqal. Hə? Çünki sən həqiqətən də xeyr insansan, oğraş. Sən oğraşsan. Uğraş. Sən Çünki sənin kimi ali baş komandan özü Turnalalısı ya ailə baş komanda. Özü hərbi xidmətli olmayan heç vaxt bilməz ki, hərbi nədir. Heç vaxt bilməz ki, vətən nədir. Sənin ürəyində Azərbaycan sevgisi yoxdur. Əziz Azərbaycanlılar, bu oğraş xayındır, satqındır. Biz İlham Əliyevdə canımızı qurtarmalıyıq, bu rejimdən canımızı qurtarmalıyıq. Çünki bu oğraş ancaq kasıbın balalarını belədimdə rəxsdə verəcək. Amma özü yenə də bu Bəzi dırnaq arası polislər, hansı ki mitinqlərdə oyun çıxarddılar, onlar isə İlham Əliyevə xidmət edib onun diktatorluğunu dubinka hesabına, qorxu hesabına saxlayacaqlar. Ayıq olun. Ayıq olun ki, bu oğraş bizim məxfi eləməsin. Bizim məxfi aparmasın.